Texnologiyanın imkanlarını, onun faydalarını pandemiya dövründə biz daha yaxşı müşahidə etdik. Təhsil naziri Emin Əmrullayev Reala müsahibəsi zamanı bildirdi ki, tək Azərbaycanda bir həftəyə 6 milyon onlayn dərs keçirilib və həmin dərslərdə 1 milyondan artıq şagird iştirak edib. Təhsil naziri onu da bildirdi ki, heç bir Azərbaycan müəllimi bir il bundan qabaq proqnozlaşdıra bilməzdi ki, bir həftəyə bu qədər onlayn dərs keçə bilər. Amma bugün bu bizim təhsil sisteminin reallığıdır. Texnologiya olmasaydı bu mümkün olardı mı? Yox. Yəni, biz bunu ənənəvi qayda necə edə bilərdik, edə bilməzdik. Bu məsələnin hekayəmizin dediyim kimi yaxşı tərəfidir. Amma eyni zamanda biz başa düşməliyik ki, biz alətlərlə məqsədləri qarışdırmamalıyıq. Bəzi hallarda insanlar avadanlığın, təbii avadanlıq yoxdursa, internet yoxdursa, bunlar zəruri şərtlərdir, amma kafi deyil. O mənada ki, məqsədi yönsüz, məsələn, internetdən istifadə, tədqiqatlar da bunu görsədir, şagird nailiyyətlərini irəli aparmır. Yəni, şagird internetdən istifadə etməlidir, amma məqsədi yönlü istifadə etməlidir. Məsələn, o şagirdlər ki, tədris məqsədləri üçün, tədqiqat məqsədləri üçün, yeni informasiya axtarmaq məqsədi üçün internetdən istifadə edir, onların oxu və riyaziyyat qabiliyyəti, bacarıqları yaxşılaşır. O şagirdlər ki, məsələn, onlara verilmiş kompüterdə daha çox oyun oynayırlar, onların riyaziyyat və dil bacarıqları bir o qədər yaxşılaşmır, məsələn. Yeni texnologiyaların, kompüterlərin insan orqanizminə göstərdiyi mənfi təsirlərə gəlincə isə təhsil naziri bu məsələyə də aydınlıq gətirdi. Kompüterlərin faydalılığını ölçə bilən bir rəqəmlər var və onun ziyanını ölçə bilən rəqəmlər var. Təbii ki, kompüterə görə insanların hər birinin müəyyən mənada bəlkə də bir qisminin onun orqanizminə xüsusilə görməsinə ziyanı ola bilər, cüzi də olsa. Bu faydalılıq çıxılmış bu ziyan, yəni net faydalılıq əgər müsbətdirsə, yəni faydalılığı ziyanından çoxdursa, deməli kompüterlər faydalıdır. Və ona görə də kompüterlər həyatda qaldı. Yəni onlar nə qədər fayda verdi, nə qədər insanların modelləşdirmə və yaxud genetik indi kodlaşdırma, bioinformatika sahələrinin inkişafı, bunlar hamısı kompüterlərlə bağlıdır. Milyonlarla insanların həyatını qurtardı kompüterlər, mən deyərdim. Və ümumiyyətlə texnologiya mənim inandığım budur ki, insanların həyatını zaman olaraq həm daha insanlar uzun müddət yaşayırlar, daha sağlam yaşayırlar. Nazir həmçinin bildirdi ki, texnologiya həqiqətən çox faydalıdır və biz bunu mütləq məktəbə gətirməliyik.